Dostlar salam. Yeni dərsimizdə sizlərlə görüşməyimə çox şadam. Bugünkü dərsimizin mövzusu otel mövzusudur. Gəlin dərsimizin birinci hissəsində mövzuya aid olan sözlərlə tanış olaq. Birinci sözümüz otel sözü. Otel sözü Çin dilində fandian, fandian. İkinci sözümüz rezervasiya sözüdür. Yuding, yuding. Növbəti sözümüz check-in. Banli ruru, banli ruru. Növbəti sözümüz check-out. Banli tuifang, banli tuifang. Növbəti sözümüz mərtəbə. Low, low. Səhər yeməyi. Zao-can, zao-can. Günorta yeməyi. Wu-can, wu-can. Axşam yeməyi. Vancan, vancan. Növbəti sözümüz lift. Dianti, dianti. Lobby. Datong, datong. Növbəti sözümüz otaq. Fangjian, fangjian. Növbəti sözümüz room price, yəni otağın qiyməti, otaq qiyməti. Fangjia, fangjia. Növbəti sözümüz paltar yumaq, yəni to do laundry. Sifu, sifu. Növbəti sözümüz camaşırxana xidməti. Sifu, sifu. Növbəti sözümüz şəhər mənzərəli. Məsələn, şəhər mənzərəli otaq, dəniz mənzərəli otaq sözlərini istifadə edəcəyik növbəti hissədə. Şəhər mənzərəli dediyimiz zaman Chengshijing, Chengshijing. Chengshi şəhər deməkdir, Jing isə mənzərə deməkdir. Şəhər mənzərəli dediyimiz zaman Chengshijing, Chengshijing. Dəniz mənzərəli və ya okean mənzərəli. Hai, hai həm dəniz, həm okean mənasını verir. Jing dediyimiz kimi mənzərə mənasını verir. Dəniz mənzərəli dediyimiz zaman hai jing, hai jing. Gym, idman zalı. Jian shen fang, jian shen fang. Növbəti sözümüz üzgüçülük hovuzu. Yo yong chi, yo yong chi. Su, shui, shui. Ütü, yun dou, yun dou. Növbəti sözümüz sabun. Fei zao, fei zao. Dəsmal. Mao jin, mao jin. Tualet kağızı. Wei sheng zhi, wei sheng zhi. Növbəti sözümüz duş geli. Mu yulu, mu yulu. Bu conditioner dediğimiz saç balzamı. Hu fa su, hu fa su. Növbəti sözümüz bədən losyonu, body lotion. Runfuolu, runfuolu. Şampun. Si fa shui, si fa shui. Diş pastası. Ya gao, ya gao. Diş fırçası. Ya şua, ya şua. Növbət sözümüz fen. Çuy fengji, çuy fengji. Duş başlığı. Lin yutou, lin yutou. Kondisyoner. Kongtiao, kongtiao. Işık veya stolüstü lampa. Ding, ding. Televizor. Dianshi, dianshi. Açar. Yaoshi, yaoshi. Unutmak. İngiliscəsində forget. Wang, wang. Məsələn, mən nəyisə unutmuşam. Bu wanglı, bu wanglı. Götürmək. Bu to take ingilis dilində. Dai, dai. Növbət sözümüz bir şeyin xarab olduğunu, işləmədiyini göstərir. İşləmir, xarabdır. Huay, huay. Kömək etmək. To help. Bang, bang. Təmizləmək. Dao sao, dao sao. Təmiz. Buradakı dao saodakı to clean feilimiz də feildir. Bu isə təmiz sifətdir. Gancing,
ganjing, qoymaq, to put, to place, fang, fang, bir şeyin istifadə olunub bitdiyini, qurtardığını bildirən sözümüz var. Yongvanlı. Məsələn, bir şey bitdi. Məsələn, bir şey yongvanlı. Yongvanlı. Bitdi. İstifadə elədim, tükəndi, qurtardı mənasını verir. Növbəti sözümüz to include. Daxil eləmək. Bakuo. Bakuo. Və sonuncu sözümüz to pick. Götürmək. Na. Na. Dostlar, dərsimizin birinci hissəsində ilkin sözlərimiz bu qədərdir. Təbii ki, otel mövzusu çox geniş bir mövzudur və biz bu sözlərə əlavə olaraq onlarla söz də yaza bilərik. Ancaq düşünürəm ki, bu sözləri bilsək, Çində olduğumuz zaman, otelə getdiyimizdə və ya oteldə qaldığımız zaman bu sözləri istifadə edib özümüzü rahat şəkildə ifadə edə bilərik. İndi isə keçək dərsimizin ikinci hissəsinə və otelə aid bir situasiya gözümüzün qabağına gətirərək, gözümüzdə canlandıraraq bu öyrəndiyimiz sözlərlə başlayaq cümlələr qurmağa. İndi dostlar, gəlin otellə bağlı bir situasiyanı canlandıraq. Məsələn, biz adətən otelə getdiyimiz zaman hansı cümlələri qururuq, hansı sualları veririk? Biz yaxınlaşırıq resepsiyona və deyirik ki, rezervasiyam var, check-in eləmək istəyirəm və ya bir neçə günlük rezervasiyam var, otağın qiyməti neçəyədir, otağın qiymətdə nələr daxildir, otağım neçənci mərtəbədə yerləşir, şəhər mənzərəlidir, deyək ki, dağ mənzərəlidir, dəniz mənzərəlidir. Bu kimi suallar veririk. Daha sonra, məsələn, qalxırıq otağımıza, bir neçə gün qaldıqdan sonra yenə yaxınlaşırıq resepsiyona və soruşuruq ki, deyək ki, suyumuz bitib, deyək ki, otağa qoyulan sabun bitib, diş pastası bitib, deyək ki, şampunumuz bitib, zəhmət olmasa yenilərini qoya bilərsinizmi? Deyək ki, dəsmallarımızı dəyişə bilərsinizmi? Və ya deyirik ki, otağımızın təmizliyə ehtiyacı var. Zəhmət olmasa otağımı təmizləyin. Bu kimi cümlələr qururuq. İndi gəlin bu prosesi Çin dilində deyək. Bax, təsəvvür edək ki, Pekin şəhərindəyik. Hava limanından çıxdıq, taksi bizi gətirdi qalacağımız otelə və yaxınlaşırıq resepsiyona. Birinci məsələn hansı cümləni qururuq? Yaxınlaşıb deyirik ki, salam, mənim rezervasiyam var. İndi gəlin bu cümləni Çin dilində deyək. Mənim rezervasiyam var. Wo you yuding. Wo you yuding. You to have. Sahib olmaq, malik olmaq deməkdir. Wo you yuding. Mənim rezervasiyam var. İndi bu cümləni biraz başqa formada deyək. Deyək ki, mənim 5 günlük rezervasiyam var. Wo you wu tian de yuding. Wu 5 deməkdir, tian gün deməkdir. Wo you wu tian de yuding. Mənim 5 günlük rezervasiyam var. İndi başqa bir sual verək, alternativ bir sual verək. Deyək ki, mən otağı 5 günlüyünə rezervasiya etmişəm. Yuding sözü həm isim kimi rezervasiya mənasını verir, həm də ki, feil kimi rezervasiya etmək, to book mənasını verir. Deyək ki, mən otağımı 5 günlüyünə rezervasiya eləmişəm. Yəni, İngilis dilindəsi I booked a room for 5 days. İndi bunu Çin dilində deyək. 我预定了5天的房间. 我预定了5天的房间. İndi suallarımızı davam etdirək. Başqa hansı suallar veririk, hansı cümlələr qururuq? Məsələn, deyirik ki, mən check-in eləmək istəyirəm. Gəlin bunu Çin dilində deyək. 我想办理入住. Xiang want, to want, istəmək mənasını verir. 我想办理入住, check-in eləmək istəyirəm. Sonra hansı suallar veririk? Məsələn, soruşuruq ki, otağımızın qiyməti neçədir? Otağın qiymətinə səhər yeməyi daxildirmi? İndi gəlin bunları da Çin dilində deyək. Otağın bir gecəlik qiyməti neçədir? Otağın bir gecəsi neçədir? 一晚多少钱? 一晚多少钱? One gecə, night deməkdir. Bir deməkdir. 一晚多少钱? Bir gecəsi neçədir? Otağın bir gecəsi neçədir? İndi bu cümlənin başqa bir alternatifinə baxaq. Soruşaq ki, otağın bir gecəlik qiyməti neçədir? Biraz daha cümləmizi zənginləşdirək. 一晚的房价是多少? 一晚的房价是多少? Dərsimizin birinci hissəsində öyrənmişdik ki, fangcia, room price, otaq qiymətidir. Birinci dərsimizdə də hava limanı dərsində də öyrəndik ki, bir şeyin qiymətini soruşanda 多少 钱sualını veririk.
İndi 一晚的房价是多少? Otağın bir gecəlik qiyməti neçəyədir? İndi soruşaq ki, otağın bir gecəlik qiyməti neçəyədir və qiymətə səhər yeməyi daxildirmi? 一晚的房价是多少? 包括早餐吗? Öyrəndik包括 to include 早餐səhər yeməyi. 一晚的房价是多少? 包括早餐吗? Otağın bir gecəlik qiyməti neçəyədir və qiymətə səhər yeməyi daxildirmi? Öyrəndik ki, 健身房 idman zalı. İndi deyək ki, otağın qiyməti neçəyədir və qiymətə idman zalı və ya idman zalından istifadə daxildirmi? 一晚的房价是多少? 包括健身房吗? İndi deyək ki, hovuzdan istifadə qiymətə daxildirmi? 一晚的房价是多少? 包括游泳池吗? Otağın bir gecəsi neçəyədir və qiymətə üzgüçülük hovuzundan istifadə daxildirmi? İndi digər suallarımıza baxaq. Deyək ki, soruşuruq ki, adətən səhər yeməyi nə vaxt verilir? Səhər yeməyi saat neçədə verilir? Neçədə bitir? Məsələn, lift hardadır? Restoran hardadır? İndi gəlin bu suallara baxaq. 早餐什么时候开始? Səhər yeməyi neçədə verilir? Neçədə başlayır? 什么时候 when? Nə vaxtı? Bu cümləni, bu sualı başqa cür formada da vermək olar. 什么时候-nun yerinə 几点saat neçədə? İndi 早餐什么时候开始 cümləsini qurduğumuz zaman səhər yeməyi nə vaxt başlayır deməkdir. 什么时候-nun yerinə 几点 istifadə edədiyimiz zaman, yəni 早餐几点开始 səhər yeməyi saat neçədə başlayır deməkdir. İndi deyək ki, 早餐什么时候结束? Səhər yeməyi neçədə və ya nə vaxt bitir? 结束 to finish, bitmək mənasını verir. 早餐什么时候结束? Səhər yeməyi nə vaxt bitir? Və ya 早餐几点结束? Səhər yeməyi saat neçədə bitir? Bu sualları verdik. Digər sualımız kantin 在几楼? Kantin restoran 几楼 neçənci mərtəbədə? 在 olmaq, yəni in, dadə mənasını verir. Mərtəbədə. Kantin 在几楼 restoran neçənci mərtəbədədir? Verə biləcəyimiz digər bir sualımız 我的房间号是多少? 我的房间号是多少? Otağımızın nömrəsi neçədir? 房间 otaq deməkdir. Birinci dərsimizdə öyrənmişdik ki, 号 nömrə deməkdir. 房间号 otaq nömrəsi. 我的房间号是多少? Otağımın nömrəsi neçədir? İndi növbəti suallara keçək. Növbəti sualımız 我的房间在几楼? Otağım neçənci mərtəbədə yerləşir? 我的房间在几楼? Bu sualı veririk. Növbəti sualımız soruşuruq ki, məsələn, otağım dəniz mənzərəlidirmi? Otağım şəhər mənzərəlidirmi? İndi bunları Çin dilində deyək. 房间有海景吗? 房间有海景吗? Yəni otağımın dəniz mənzərəsi varmı? Dəniz mənzərəlidirmi? 房间有城市景吗? Otağım şəhər mənzərəlidirmi? Və ya otağımın şəhər mənzərəsi varmı? TNT 在哪儿? Lift hardadır? TNT 在哪儿? İndi deyək ki, liftə getdik, otağımıza çatdıq, əşyalarımızı yerləşdirdik, dincəldik. İndi belə bir situasiya ola bilər ki, məsələn, televizor açmaq istəyirik, görürük televizor işləmir. Deyək ki, kondisioneri açmaq istəyirik, görürük ki, kondisioner işləmir. Və ya, məsələn, fenlə saçımızı qurutmaq istəyirik, görürük ki, məsələn, fen işləmir. Və ya hamamda duşa su gəlmir. Bu proseslərdə necə deyək ki, məsələn, kondisioner işləmir. Zəng vururuq deyək ki, lobidəki əməkdaşa və ya düşürük resepsiyona, deyirik ki, kondisioner işləmir. Deyək ki, otağın işığı yanmır. İndi gəlin bu prosesi, bu cümlələri Çin dilində deyək. Məsələn, deyək ki, kondisioner işləmir. 空调坏了. 空调
kondisioner deməkdir. Xoyalı, bir şey xarab olub, işləmir mənasını verir. Kongtia xoyalı, yundou xoyalı, ütü işləmir. Çuyi fengji xoyalı, fen işləmir. Dianshi xoyalı, televizor işləmir. Deng xoyalı, otağımızın işığı yanmır. Və yaxud da dengin iki mənası var. İşıq, bir də stolüstü lampa. Ola bilər ki, oteldə otağımızda stolüstü lampamız var, amma işləmir. Deng xoyalı, stolüstü lampa işləmir. Lin yu tou xoyalı, duş başlığı işləmir, xarabdır. Bunları deyirik. İndi deyək ki, bu prosesi də keçirdik. İndi oteldə bir neçə gün qalmışıq. Təbiidir ki, otağımıza qoyulan suyumuz bitib, şampunumuz bitib, dəsmallarımız dəyişilməlidir. Deyək ki, tualet kağızlarımız verilməlidir. İndi gəlin bunları da Çin dilində deyək. Deyək ki, yaxınlaşırıq əməkdaşa və deyirik ki, məsələn, mənim otağımda hər hansı falan şey bitib, xahiş edirəm mənə bundan biraz verin. Və yaxud da ki, xahiş edirəm bunlardan otağa qoyun. Bax, bu cümlələri gəlin indi Çin dilində deyək. Shui yongwanlı, ni keyi geyo jiping shui ma? Shui su. Öyrəndik ki, yongwanlı, bitmək, istifadə edib qurtarmaq mənasını verir. Shui yongwanlı, su bitib, su qurtarıb. Ni keyi geyo jiping shui ma? Ni keyi geyo, ge to give. Yəni siz mənə bir neçə butulka su verə bilərsinizmi? Bu jiping, ping su üzrə işlənilən bu measure word hissəcidir. Məsələn, biz deyirik ki, 2 butulka su verin, 3 butulka və ya 2 dənə su verin, amma Çin dilində müəyyən sözlər üzrə spesifik bu measure wordlər var. Və şuidə ping istifadə olunur. Yəni bir neçə butulka mənasında. Shui yongwanlı, ni keyi geyo jiping shui ma? Otağımda su bitib, zəhmət olmasa mənə bir neçə butulka su verə bilərsinizmi? İndi bunu başqa formada deyək. Bir neçə butulka su verə bilərsinizmi kimi yox, otağa bir neçə butulka su qoya bilərsinizmi? Bu formada deyək. Fangjianli de shui yongwanlı. Fangjianli de shui, otaqdakı su bitib. Ni keyi fang jiping shui ma? Öyrəndik ki, to put, to place, qoymaq. Fang. Fangjianli de shui yongwanlı. Ni keyi fang jiping shui ma? Otaqdakı suyun bitib. Zəhmət olmasa otağa bir neçə butulka su qoya bilərsinizmi? Mənasını verir. Deyək ki, tualet kağızımız bitib. Demək istəyirik ki, otaqda tualet kağızı bitib. Zəhmət olmasa otağa tualet kağızı qoya bilərsinizmi? Wei shengzhi yongwanlı. Ni keyi fang jijuan wei shengzhi ma? Buradakı juan da necə ki suda measure word kimi ping işlənirsə, Çin dilində wei shengzhi, yəni tualet kağızı kimi bu yumru formada olan, rolling formasında olan əşyalar üçün də juan measure word işlənir. Wei shengzhi yongwanlı. Ni keyi fang jijuan wei shengzhi ma? Juan wei shengzhi, yəni bir rulon, bir neçə rulon mənasını verir. Otaqda tualet kağızı bitib. Zəhmət olmasa bir neçə rulon tualet kağızı otağa qoya bilərsinizmi? İndi dostlar, cümlələrimizi davam etdirək. Dostlar, növbəti sualımız Sifar shui yongwanlı. Ni keyi fang jizhi sifar shui ma? Otaqda şampun bitib. Zəhmət olmasa bir neçə ədəd şampun qoya bilərsinizmi? Buradakı c measure word-ü, yəni ölçü vahidi sözcüyü c'dır. C sifar shui. Biz bilirik ki, otellərdə adətən istər sabun olsun, istər gel, istər şampun balaca bir neçə santim bileti hündürlüyündəki ya plastik ya da ki şüşə konteyner tipli qablarda qoyulur. Bax, həmin tipli qablarda istifadə olunan məhsullar üzrə Çin dilində istifadə olunan ölçü vahidi sözcüyü c sözcüyüdür. Sifar shui yongwanlı. Ni keyi fang jizhi sifar shui ma? Bu cümlənin yerinə cümlədə sifar shui, şampunun yerinə biz sabun da istifadə edə bilərik, gel də istifadə edə bilərik, lasyon da istifadə edə bilərik. Hər birində
ölçü vahidi kimi bu c sözcüğündən istifadə edəcəyik. İndi deyək ki, mənim təmiz dəsmallara ehtiyacım var cümləsini qurmaq istəyirik. 我需要干净的毛巾. 我需要干净的毛巾. İndi bizdən otel əməkdaşı soruşa bilər ki, otağınızın təmizliyə ehtiyacı varmı? İndi gəlin bu sualı Çin dilində verək. 房间要打扫吗? Öyrənmişdik ki, 打扫 to clean. 房间要打扫吗? Otağınızın təmizliyə ehtiyacı varmı? Biz deyirik ki, var. 要və yaxud da bu yoxdur. Deyək ki, cavabı veririk ki, məsələn, var. Zəhmət olmasa otağımı təmizləyin. 请打扫一下我的房间. Otağı zəhmət olmasa biraz təmizləyin. 请打扫一下我的房间. İndi növbəti cümlələrimizə baxaq. Deyək ki, artıq bir neçə gündür qalmışıq, müəyyən bir çirkli paltarlarımız yığılıb və onu biz yumaq istəyirik və maraqlanmaq istəyirik ki, oteldə camaşırxana xidməti varmı? Bu bir ədəd məsələn paltarın yuyulma qiyməti nə qədərdir? İndi bu sualları ünvanlayaq otel əməkdaşına. İndi deyək ki, yaxınlaşır əməkdaşa və deyirik ki, mənim bir neçə çirkli paltarım var. Bunu Çin dilində deyək. 我有一些脏衣服，一些一few bir neçə deməkdir. Zang çirkli deməkdir. 脏衣服 çirkli paltarlar. 我有一些脏衣服 mənim bir neçə çirkli paltarım var. İndi bu cümləni başqa formada verək. Mənim yuyulmağa ehtiyacı olan bir neçə çirkli paltarım var cümləsinə baxaq. 我有一些脏衣服需要洗. 需要 need deməkdir. Si yumaq deməkdir. Yəni yuyulmağa ehtiyacı olan bir neçə çirkli paltarım var. 我有一些脏衣服需要洗. İndi soruşaq ki, oteldə camaşırxana xidməti varmı? 饭店有洗衣服吗? 饭店有洗衣服吗? İndi soruşaq ki, bir ədəd paltarın yuyulma qiyməti nə qədərdir? Və yaxud da ki, bir ədəd paltarın yuyulması neçəyədir? İndi paltar üçün də Çin dilində jian measure word-ündən istifadə olunur. 洗一件衣服多少钱? Ölçü vahidi kimi. 洗 yumaq. Bir ədəd paltarın yuyulmasının qiyməti neçəyədir? 洗一件衣服多少钱? Jian paltar üçün istifadə olunan ölçü vahididir. 洗一件衣服多少钱? İndi soruşaq ki, nə vaxt hazır olacaq? Nə vaxt mən hazır paltarımı götürə bilərəm? 什么时候可以拿 to pick up. 什么时候可以拿 nə vaxt hazır olacaq və ya nə vaxt götürə bilərəm? İndi belə bir situasiyada ola bilər ki, deyək ki, otağımızı bağlayıb çıxmışıq, amma otağın açarını üstümüzə götürməmişik. İndi gəlirik, açar qalıb otağın içərisində, qapını aça bilmirik. İndi belə olan halda yaxınlaşırıq əməkdaşa və deyirik ki, açarımı götürməyi unutmuşam, zəhmət olmasa qapını mənim üçün açın. İndi gəlin bu prosesi və bu cümləni də Çin dilində deyək. 我忘了带钥匙. Öyrəndik ki, 忘了. Wang, forget, unutmaq deməkdir. 忘了, keçmiş zamanda mən unutmuşam. 带钥匙, açarı götürməyi unutmuşam. 请帮我开一下门. 请帮我开一下门. Zəhmət olmasa mənə otağın qapısını açmaqda kömək eləyin. Və yaxud da zəhmət olmasa otağın qapısını mənim üçün açın. 我忘了带钥匙，请帮我开一下门. İndi deyək ki, bir həftə 10 gün oteldə qaldıq, artıq vaxtımız bitib, oteldən çıxmalıyıq, yaxınlaşırıq resepsiyona, deyirik ki, mən check-out eləmək istəyirəm. İndi bunu necə Çin dilində deyə bilərik? 我想办理退换. 办理退换 check-out etmək deməkdir. 我想办理退换 check-out eləmək istəyirəm. Dostlar, üzr istəyirəm. Bugünkü dərsimizin mövzusu bu qədər. Düşünürəm ki, bugünkü dərsimizdə otelə aid olan və bizim istifadə edə biləcəyimiz potensial sözləri sizə təqdim elədim, cümlələri bir yerdə qurduq.
İndi növbəti dərsimizdə inşallah daha fərqli mövzuda dərslərimiz olacaq. Bugünkü dərsimiz hələlik bu qədər. Zəhmət olmasa kanala abunə olmağı, videoları bəyənməyi, paylaşmağı və rəy bildirməyi unutmayın. Növbəti dərsdə görüşənədək. Sağ olun.